Sevilən qadın, xanım olmaq üçün sərvət sahibi yox, sənət sahibi olmaq lazımdır, deyir həmişə Xatirə xanım. Sevilən biri olmaq həmişə adama güc verir. Ətrafının geniş olması və istənilən biri olmaq Xatirə xanımı daha da güclə edib. Sevilən, hər kəs tərəfindən təriflə bəhs edilən müvəffəqiyyətli xanımdır Xatirə xanım. Teatrın ən parlaq simalarından biridir. O, bütün həyatını səhnəyə həsr edib. Görünüşü, istedadı, zəhməti ilə həmişə seçilən aktrisadır Xatirə Süleymanova. Hörmətli aktrisamız əməkdar artisti Fəxri adına layiq görüldü. Əsas xalqın sevgisidir və bu sevgini Xatirə xanım qazana bildi bu sənəti sevdiyi üçün. Azərbaycan teatrının və kinosunun tarixində aktrisaların arasında sənətin zirvəsini fəth edən xanımlardandır Xatirə xanım. Onun oynadığı rolların hər biri örnək və nümunədir. Bəli, bu xanım sənətdə misilsiz xidmətləri olan bir sənətkardır. Əziz sənətkar, Kanal 24 və İsrail-Azərbaycan dostluğu kollektivi olaraq ad günü münasibəti ilə sizi ürəkdən təbrik edirik və bu həyatda və sənətdə heç vaxt yorulmayasınız, deyirik. Ad gününüz mübarək.